Salam əziz abituriyentlər. Bu gün biz tormoz müddəti və tormoz yolu anlayışını analiz edirik. Deməli, tormoz müddəti nədir? Bərabər yavaşlayan hərəkət edən cisim və yaxud da yavaşlayan hərəkət edən cisim sürəti zaman keçdikcə azalır deyə bu cisim bir müddətdən sonra nə edir? Dayanır. Bir müddət sonra bu cismin son sürəti 0 olur. Misal üçün, avtomobil 100 sürəti ilə hərəkət edir. Sürətin getdikcə azaldır. 100, 80, 60, 40, 20, 0. Bir müddət sonra nə etdi? Dayandı. Cismin dayanana kimi sərf etdiyi müddət adlanır T-tormuz. Və müddət olduğu üçün T-tormuzun, yəni tormuz müddətinin vahidi bizdə 1 saniyə olur. İndi dostlar, bu tormuz müddətin düsturunu çıxarış edək. Deməli, bərabər yavaşlayan hərəkət edən bir cisim sürət tənliyi V bərabərdir V0 minus AT olur. İndi diqqət ediniz burada. Burada biz V0 müsbət qəbul etmişik, A-nı mənfi. Yəni V0 onsuz da biz demişik ki, yəni əgər mənim V0-ım başlanğıc sürətim müsbətsə, təcili mənfi olarsa, bu cisim bərabər yavaşlayan hərəkət edir. V0 müsbət, təcil mənfi. Biz tənliyin birini götürürük burada. İndi cisim bərabər yavaşlayan hərəkət edir və bir müddətdən sonra onun son sürəti nəyə bərabər olur? 0-a. Cismin dayanana kimi sərf etdiyi müddət bizdə nə olur? Tormoz müddəti. Bu düstur bizim ümumi düsturumuzdur. Bərabər yavaşlayan hərəkətdə sürətin düsturu. V bərabər V0 minus AT. Əgər mən burada T-nin yerinə T-tormuz yazsam, tormuzlama müddətini yazsam, o zaman son sürətin yerinə nə yazmalıyam? 0 yazmalıyam. İndi dostlar, bu tənlikdən biz nə əldə edirik? Burada bunu həll edəndə alırıq ki, V0 bərabərdir A vurulsun T tormuz. Bu da bir düstur kimi beynimizdə qalır. Başlanğıc sürət bərabərdir təcil vurulsun tormuz müddəti. O zaman biz buradan tormuz müddətini tapmaq istəsək, V0-ı, yəni başlanğıc sürəti bölməliyik nəyə? A-ya. Bu bizim oldu düsturumuz. Tormuz müddətini tapmaq üçün başlanğıc sürəti bölmək lazımdır nəyə? Təcilə. İndi bu düsturdan görürük ki, bizim tormuz müddətimiz başlanğıc sürətdən düz mütənasib asıdır. Təcil sabit olarsa. Yəni T-tormuz başlanğıc sürətdən V0-dan düz asıdır. Yəni cismin başlanğıc sürəti və yaxud da cismin sürəti nə qədər böyük olsa, o daha gec dayanır. Və həmçinin nəyə qeyd eləmək lazımdır? Tormuz müddəti, T-tormuz cismin kütləsindən asılı deyil. Bu qeydi götürdük. İndi bizim beynimizdə olur ki, tormuz müddəti V0 bölünsün nədir? A-dır. İndi danışaq növbəti anlayışdan, tormuz yolundan. İndi biz bura tormuz müddətinin düsturunu yazaq, qoy beynimizdə, yaddaşımızda qalsın. T-tormuz bizdə nə oldu? V0 böl A-ya, həmçinin bu bir düstur olsun. Biz buradan V0-ı tapmaq istəsək, A-nı vurmalıyıq, təcili vurmalıyıq T-tormuza. Bu da ikinci bir düstur kimi bizim yadımızda qalsın. İndi növbəti anlayışdan danışırıq. Tormoz nəyi? Yolu. Tormoz yolu. İndi dedik bərabər yavaşlayan hərəkət edən cisim bir müddətdən sonra dayanır. Bu cismin dayanana kimi nə qədər yol getdi? Bu adlanır nə? Tormoz nəyi? Yolu. Misal üçün, velosipedçi 300 metr yol getdi və dayandı. Velosipedçinin tormoz yolu 300 metrdir. Avtomobil, misal üçün, motoru söndürdü. 10 dəqiqə ərzində, misal üçün, 5 kilometr yol getdi və dayandı. Bu avtomobilin tormoz yolu 5 kilometrdir. Çünki 5 kilometr yol gedib dayanıbdır. Bu avtomobilin tormoz müddəti 10 dəqiqədir. Və tormoz yolu dediyimiz kimi yol olduğu üçün, bu da bir yoldur. Bunun vahidi bizdə olur 1 metr. İndi tormoz yolunu çıxarışını edək. İndi biz bərabər yavaşlayan hərəkətdə yer dəyişmənin düsturu V0 kvadratı minus V kvadratı böl
2A-dır. Bayaq dediyimiz məntiqi istifadə edirik. V0 kvadratı çıx V-nin yerinə, bu V-nin yerinə, son sürətin yerinə 0-ın kvadratı yazıram, bölü 2A. Son sürət 0 olsa, mənim yer dəyişməm, yolum nəyə bərabər olur? Tormoz yoluna. Çünki avtomobil bir müddət getdi, dayandı, son sürəti 0 oldu. İndi dostlar, baxın, bu tənlik bərabər yavaşlayan hərəkətdə yolun və ya yer dəyişmənin düsturudur. Bu isə ondan çıxan xüsusi nəticədir. Niyə xüsusi nəticədir? Artıq mən V-nin yerinə bir qiymət qoymuşam. Nə? 0. Son sürəti 0 eləmişəm ki, tormoz yolunu tapım. İndi biz buradan tapırıq ki, bizim tormoz yolumuzun düsturu oldu nə? V0 kvadratı böl 2A-ya. Çox yayğın düsturlardan biridir. Bu düsturdan görsənir ki, əgər təcilüm sabitdirsə, bərabər təcili hərəkətdirsə, mənim tormoz yolum başlanğıc sürətdən kvadratikasıdır. Yəni, misal üçün, başlanğıc sürət 2 dəfə artsa, mənim tormoz yolum 2-nin kvadratı dəfə 4 dəfə artır. Və yaxud da mənim başlanğıc sürətim 4 dəfə artsa, tormoz yolum 4-ün kvadratı dəfə, yəni 16 dəfə nə edəcək? Artacaq. Aydın oldu? Tormoz yolu başlanğıc sürətdən kvadratikasıdır. A nə olsa bizdə? Sabit olsa. A bərabər konstant olarsa. Və tormoz müddəti kimi də tormoz yolu da cismin kütləsindən asılı deyil. S-tormoz kütlədən asılı olmur. İndi yoldaşlar, biz 2 dənə kəmiyyətdən tanış olduq. Düsturların hər birini ayrı-ayrılıqda yazıram. Elə qırmızını yazaq. Deməli, S-tormoz bərabər oldu V0 kvadratı böl 2A-ya. T-tormoz bərabər oldu V0 bölünsün A-ya. Və V0, yəni başlanğıc sürətin bərabər oldu A vurulsun T-tormoza. İndi S-tormoz cismin tormoz yolu, T-tormoz cismin tormoz müddəti, V0 tormozlanan cismin başlanğıc sürətidir. İndi yoldaşlar, bu düsturların özündən xüsusi halları çıxarmaq olar. Necə? Bir rəng seçin buradan, qara rəng. İndi nə edirik burada? Deməli, yazmışdıq ki, tormoz yolu bərabərdir V0 kvadratı böl 2A-ya. Bu da bərabərdir. Bu V0-ın yerinə mənim V0-ım, başlanğıc sürətim nəyə bərabər idi? AT tormoz. V0-ın yerinə yazıram AT tormoz. V0-ın yerinə AT tormoz yazdım. Üstünə kvadrat böl 2A-ya. İndi bu da A kvadrat T tormozun kvadratı böl 2A olur. İndi burada ixtisar işlərini aparıram. A-A-ya 1, A kvadratı A-ya A yerdə qaldı. A T tormozun kvadratı bölünsün 2-yə. Yəni, tormoz yolunun düsturu oldu bizdə. A vurulsun T tormozun kvadratı böl 2. Yəni, biz bu ifadədə tormoz yolunu tormoz müddəti ilə ifadə elədik. Bu da bir düstur kimi yadımızda qalmalıdır. Bunun harda istifadə olunacağını mən sizə deyəcəm. Növbəti necə yazmaq olar? Həmçinin S-tormoz bərabər idi nəyə? V0 kvadratı böl 2A-ya. Nə edirəm burada? V0 kvadratını yazıram. V0 vur V0 böl 2 vur A. Yoldaşlar, bu tənlikdə, bu ifadədə V0 böl A bizim nəyimizdir? T tormozum. O zaman mənim düsturum oldu V0 vur T tormoz böl 2. İndi yekun olaraq tormoz yolu üçün yekun yazaq bura. Tormoz yolu üçün düstur V0 kvadratı böl 2A.
tormuz yolu üçün düstur A vurulsun T tormuzun kvadratı böl 2 tormuz yolu üçün düstur. Həmçinin V0 vurulsun T tormuz böl 2. 3 dənə biz burada düstur əldə etdik. Yəni hamısı da bir-biri ilə əlaqəli olaraq çıxarılışını etmək olur. Yəni bunların heç biri havadan boşuna gəlmir. İndi yoldaşlar, nə edək burada? Burada qrafiklərini işləməyə başlayaq. Deməli, ilk öncə sürət zaman qrafiki çəkirəm. Sürət zaman qrafiki. Bərabər yavaşlayan hərəkətdə cisim hərəkət eləyərək müəyyən bir başlanğıc sürətdən başlayır hərəkətə və onun başlanğıc sürəti azalaraq nə edir? Sıfıra dəyir, sıfıra yaxınlaşır. Düz? Bu nöqtə bizim V0-mızdır. Bura zamanı sıfırı. Baxın, məhz bu nöqtədə. Buna məhz bu nöqtədə. Bu nöqtə A nöqtəsi deyirəm. A nöqtəsində son sürət sıfırdır. Yəni bu nöqtədə son sürət sıfırdır. Son sürətin sıfır olduğu hala kimi, bu vəziyyətə kimi keçən zaman bizdə nə olur? T tormuz. Deməli, mənim VT qrafikimdə bu nöqtə mənə V0-ı, bu nöqtə isə mənə T tormuzu verəcək. İndi buradan da həmçinin düşünmək olar ki, bu fiqurun sahəsi mənə yolu yerdəşməni verə bilər, verə bilər. Buradan da mən S tormuzu almaq istəsəm, bu fiqurun sahəsi bizə S tormuzu verir. S tormuzu almaq istəsəm, düzbucaqlı üçbucağın sahəsi katetlərin hasilinin yarısıdır. Yəni V0 vurmalıyam T tormuza, bölməliyəm 2-yə. Növbəti indi ST qrafikində cismin bərabər yavaşlayan hərəkət edir. Bərabər yavaşlayan hərəkət edir, gəlir tam təpə nöqtədə məhz bu. Buna da biz yenə deyək A nöqtəsi. A nöqtəsində, bu nöqtədə A nöqtəsində son sürət sıfır olur. Cisim müəyyən bir sürətdən sürətin azaldığı son sürət nə olur? Sıfır olur. Son sürətin sıfır olduğu zamana kimi keçən müddət bizdə olur T tormuz. Son sürətin sıfır olduğu hala kimi, vəziyyətə kimi gedilən yol isə bizdə olur nə? S tormuz. İndi burada nə edirik? Deməli, mənə bu necə lazım olur bu qrafik mənə? Mənə S-in T-dən asılı qrafikini verir bu formada. Bura yazır misal üçün 3, bura yazır 36. Deyir, bu cismin təcilin hesabla. Daha sürətli olaraq deyəcəm ki, burada mənim bu misalda T tormuzum nə olacaq? 3. Mənim S tormuzum nə olacaq? 36. Bax, yoldaşlar, misal üçün bu nöqtə üçün uyğun gələn zamanı mən T tormuz və yaxud da yolu S tormuz deyənmərəm. Çünki bu nöqtədə sürət sıfır deyil. Amma bu nöqtədə cisim hərəkətinə davam etsə, ya X oxunun əksinə davam edəcək, təpə nöqtədə sürət sıfır və yaxud da X oxu istiqaməti davam edəcək. Yenə bu nöqtədə qırılma nöqtəsi sürət nə olacaq? Sıfır olacaq. İndi mənim bu nöqtəyə uyğun gələn zamanım olur nə bizdə? T tormuz. Bu nöqtəyə uyğun gələn yol isə olur bizdə S tormuz. İndi mənim S tormuzum 36, S tormuzum 36, T tormuzum 3'dür. Mən buradan rahat-rahat təcili tapa bilərəm. S tormuzun düsturu A vurulsun T tormuzun kvadratı böl 2. S tormuzun yerinə yazıram. 36 bərabərdir. A vur T tormuz 3 idi. 3'ün kvadrat 9 böl 2. 9A bərabərdir 2 vur 36 72. A bərabərdir 8-ə. Düz, təcili tapdım 8. Və yaxud da bu cismin mən başlanğıc sürətini istəyə bilər. V0 bərabər AT tormuz. A-nı buradan tapmışam 8. T tormuz da 3'dür. Neçədir cavab? 24. Və yaxud da digər bir düsturumuzdan S tormuz bərabər idi. V0 vurulsun T tormuz böl 2'yə. Gətirib S tormuzun yerinə yazıram. 36 bərabər V0 bilmirəm. T tormuz 3'dür. Bölürəm 2'yə. Buradan alıram 3V0 bərabərdir 72. Yenə V0 bərabər oldu 24'ə. Görürsünüz, bir neçə üsulla bunu yazmaq olar.
ümid edirəm ki, tormuz yolu, tormuz müddəti haqqında verdiyim izah sizin üçün daha aydın oldu. Uğurlar.